Üç dəstə insan var. 3 dəstə. Bir dəstə möminlər dəyişkən. Allahın əmri dəyişdikcə bunlar da baş üstə deyib dəyişirlər. Hər şəraitdə öz vəzifələrini bilirlər. Vəziyyətə uyğun vəzifələrini bilirlər. Dəyişkən möminlər müsbət mənada dəyişirəm. Allahın əmrinə uyğun dəyişəm. Bir dəstədə münafıqlər öz mənfəətlərinə uyğun dəyişən. Mənfət nədir onu eləyir. Müslümanların içində bir qəsdə də var. Sərtdilər. Heç bir dəyişkənliyi qəbul etmirlər. Ancaq bir tərzi götürüb ondan gedirlər. Tərs adamlardı. Bunlar din yolundadılar. Dindardılar. Amma müəyyən fəzilətlər var, ancaq onu tanıyırlar. Bəlkə yaxşılar dəyişmək istəmirlər. Heç bir vəziyyətdə onlar dəyişmək istəmir. Çevikliyi yoxdur bunlarda. Buna diqqət eləyin, nəyi demək istəyirəm? Buların vəziyyəti çətindir. Bir çox niyyət çətindir. Çünki bunlar vicdan əzabı çəkmirlər. Vicdan əzabı çəkmirlər. Bir çox niyyət vicdan əzabı çəkmirlər. Axı pis iş görmürlər ki, vicdan əzabı çəksinlər. Ona görə də heç vaxt ayılmırlar. Biri var, günah pis şeydir axı. Adam günah eləyir vicdandan başlayır sızdamağa. Allah vicdanı özü qoyub bizimsinizdə. Günah eləyir, vicdandan başlayır sızdamağa, əziyyət eləməyə, bu peşman olur, ayrılır, düzəlir. Bunlar isə düzəlmir. Niyə görə düzəlmir? Çünki fəzilətdən yapışıblar. Fəzilətə vicdan reaksiya vermir. Çox incədir bilmən başa sala bilirəm ya yox. Fəzilətə vicdan reaksiya vermir. Məsələn deyirlər ki, düz deyirəm də Disən qardaş, burada düz demə. Düzü demə. Hər yerdə düzü deməzlər. Allah deyir, demə düzü. Düz deyir, düz deyirəm də. Allah demir düzdür, mən də düz deyirəm. Axı günah deyil ki, vicdan narahat eləsin. Yaxşı şeydir, düz danışmaq yaxşı şeydir, amma istisna var. Burada Allahın əmri var ki, düz danışma. Täşmir. Bəndəlikdən çıxır vicdan əzabında çəkmir. Çünki pis iş görmürəm. Ona görə bunlar çətin islah olur. Bunlara yaxşılıqları məna olur, Allahə bənd olsunlar. Yaxşılıqları məna ol. Əl çəkmirlər bir şeydən. Deyim mən münafıq deyirəm ki, gündə bir söz deyim. Qardaş, sən münafıq olma, mömin ol. Möminin də dəyişməsi var axı dinimizdə. Ortada qalır insan. Vicdanları narahat eləmir. Çünki vicdan pis işlərə görə əziyyət verir insana. Allah vicdanı onun üstün qoyub ki, bizi ayıltsın. Amma gec işə düşür vicdan. Vicdan biraz gezişir, gecikmir, yəni gec işə düşməlidir. Cihad, cihad, cihad qışqırır. Cihad yaxşı şeydir də, ümumilikdə dəyər olaraq. Məsələn, torpaqların azad olması. Dillər fətva heç kəs fətva verməməlidir. Döyüş varsa müsəlman gedib torpağını azad elənər. Cihad fəzilətdir. İmam Həsənə dillə döyüşməli, sən döyüşməlisən, niyə sülhə getdin? Cihad fəzilətdir də fəzilətdən yapışıb vəzifəsini yaddan çıxardıb vicdan əzabını da çəkmir. Deyim mən pis söz deyirəm. Allahın xoşladığı əmələ çağırıram. Qazdan adam ölür, e, qazdan. Bilmir ki, yuxuya gedir. Bilmir ki, təhlükə var o bildirmir özünü. Adamı məst edir, yuxuya gedirsən, biri görən öldün. Bunları yaxşılıqlar öldürür. Hə öldürür deyəndə cəhənnəmlik eləyir, həlak eləyir. Vicdan pis işlərdə oyanır. Bunlar yaxşı işlərdən yapışıb deyə vicdan da kömək eləmir bunlara. Vicdanın da dərəcələri var da. Adam var, gərənə qədər günah eləsin vicdan oyansın. Adam var ki, balaca bir Səf iş görür vicdan onlara hətenir. Bu bəhsə aiddir. Yadıma düşdü Əllami Həsənzadə amili deyir ki, evə girdim. Uşaqlar səssalırdı. Dedim ki, sakit olun. Belə dedim. Sakit ol, hamı sakitləşdi. Oturdum, narahat oldum ki, mən niyə uşaqlara belə dedim? Vicdan məni narahat eləyir. Gelin, getdim şiir niyyat aldım, payladım bunlara. Ki ürəklərin alın. gördüm ya vicdanım aram olmur. Yığdım başıma dedim, güldüm dedim, ses salın, kışkırın. Gördüm ya yine de nesil aram olmadı. Neçen gün narahat oldum buna göre. Çıxdım bir herden gittim, Allame Gazi'ni görüm, belki o, onu görüşünden sırahatlaşın. Deyirli, kapıdan içeri girmiştim, Allame Qazi mənə baktı, uşağın üstüne elə kışkır Allah. A. Böyle insanlar da var. Ki, o qədər safdı ki, banaca xata elyən kimi günah yox, vicdan narahat elir onları. Vicdan əziyyət verir onlara. Vicdan əzabını çəkirlər. Amma hər halda bu insanlar ona görə dəyişmir ki, fəzilətdən yapışıblar fəzilətdən yapışıblar, dəyişkənliyə meyl yoxdur. Bu səbəbdən. Yaxşı şeylər, fəzilətli şeylərdən yapışıblar, ona görə ayrılmırlar. Xəvaric belə idi. Xəvaric. Dirlər ki, Muaviə alçaq adam deyr, zalım deyil, dirlə bəli. Əli niyə oylan sülh elədi? Səhv elədi saxlıyırdılar ki, diyan, başqa məsələlər var, bir şeydən yapışma, 100 dənə məsələ var. Öz tutuğundan əl çəkmirdi. Yox, Əli sərhf elədi. Kimə dedilər? Muaviya zalımdır, bəli. Əli niyə olanda sülh elədi? Başa salırçağı təkcə bu məsələ deyil, 100 dənə məsləhət var, xeyri yox idi. axıra qədər tövbə ilə, əli tövbə ilə. Həzrət Əliyə bütün günü sözləri buydu. Tövbə elə, tövbə elə. Onları öldürəndə hamsa axıran tövbə elə deyə deyə öldürdülər hamısı. Əvvəl nədən başladılar? Zalimin qabağından niyə mübarizə aparmadın? Barışdın. Ondan başladılar, getdilər Əliyə düşmən olmağa qədər çıxdılar. Həzrət Əli ilə vuruşdular və cəhənnəmə getdilər demişəm sizə. Hər yerdə dedilər: "Rəhm eliyün, Xəvarizlə döyüşdə Hzrət Əhli dilirdi ki, qaçaanları tutun, öldürün, qoymayın qalsın." Bu, qətiyyətli dərsi verirdilər Hzrət Əli əleyhissəlamə. Xəvariz belə pis xislətli, dindarlardı. Dindar demək olmaz dırnaq arası. Onlarda dindən əsər alamət yoxdur. O Xəvarizdir. Onun adı dindir, görüntüsü dindir yersiz qətiyyət göstərmək səhvdir. Biz həmişə Əliyinin qətiyyətindən danışmışıq, indi yumşaqlığından danışın. Girilməsi də görür ki, cemaatla indicəm var belə bir. Cemaatla müstəhab namaz qılırlar. Həzrət Əli də ki, cemaatla müstəhab namaz qılmaq olmaz. Taküs alırlar ki, sən əvvəlciklərə qarşı çıxdın deyir kulun quludur. Necə baş bilirsiz ey qul. İmamlardan hədis var ki, 30 dəfə belə hadis olub. Həzrət Ali gəlib bir sözlü birinə deyib, dəstamanı səf alırsan, ayaqdabın üstündən məz seçməzlər. Deyirsən, fuan kəsə qarşı çıxdın deyib elə bildiyincə elə. Bəzən qətiyyət yersizdir, lazımsızdır. Daha mühüm məsləhət var. Bəzi adamlar var, mən görürəm, müsəlman məzhəblər arasında vəhdəti qəbul eləmək istəmir. Deyirsən, qardaş Məkkəyə getdin, O imama iqtida elə. Bütün din alimləri, əksəriyyəti, əksəriyyəti din alimlərinin deyirlər ki, orada iqtida eləmək lazımdır. Vəhdətdə qılmaq 100 dənə dəlil gətirir. O elədir, o elədir, onun ağidəsi budur. Deyir, qardaş, lənət oxuma. Sosial şəbəkələrdə başqa yerdə lənət yazma bu dəlillər gətirir. O dəlilləri o haram deyən bilir, amma başqa məsləhət var. Ümumi düşmən var müsəlmanların vəhdəti mühüm məsələdir, vacib məsələdir. İxtilaf salmaq olmaz müsəlmanlar arasında. Ona görə nədənsə kəsmək lazımdı ümumi məsləhət üçün. Xəvaric də belə idi, şəraitə uyğunlaşmaq istəmirdi. Biri var idi, gəldi Hzrət Əliyə dedi ki, Sifəindən sonra Feyn döyüşündə Həzrətlənin yanında vuruşurdu, sonra Xavariz oldu. Gəldi Əlinin yanına dedi: "Vallahi andolsun Allah'a" dedi qətiyyətlə. "La uti'u əmrək. Sənin əmrə tabe olmayacağam. Və la usəlli xalfək. Səbəxtən arxanda namaz qılmıram. Sənə iktidar eləməyəcəm. Sənə də bundan sonra nə itəyat eləyəcəm, nə arxında namaz qılacağam." İmam Baxta ona yığılmışdı boğazı bunların əlinə. Baxdı ona Hz. Əli (ə.s.) dedi: "Səkrətlətkə, um, ümmük anom um, matəmində ağlasın. Nə istəyirsən sən, nə danışırsan sən?" <laughs> Allah'a üsyan elirsən, mənə qarşı çıxırsan, ziyanı özünə olacaq. Amma nə istəyirsən? Deyirəm, niyə görəm mən, mənə iktidar eləmirsən? Niyə görə gözündə adil deyiləm? Niyə görə məni qoyub gedirsən? Baxır deyir Əzrətəlik, çünki sən qəfiyyətsizsən. Zəifli göstərdin sən, zalımın qabağında bəştiyənmadın. Zəifli göstərdin, zalımlara təslim oldun, zülmə təslim oldun. Ona görə səni tərk elədim. Disən də sən dalından gedənlər də zəif adamlarsan. Arxasını çevirir Əzrətəliyə gedir. Bir idi, getdim yolda tutdum. Nə qədər başa saldım ki, elə deyil, gördüm xeyri yoxdur. Getdi, sonra vuruşdu Əzrətəliyinlə, sonra da öldü. dubit bir dəstədir ki, dəyişkənliyi qəbul edəmir. Qəbul edəmir ki, vəzifə dəyişib. Diyim əvvəldə, üç dəstə mömün var. Mömün demək olmaz. Müslüman cəmiyyətində üç qrup insan var. Bir dəstə dəyişkənliyi qəbul edən möminlərdir. Bir dəstə hər cür dəyişikliyi inkar edənlərdir. Bir şeydən yapışıb deyənanlardır. Bir dəstədən mənfəətinə görə tez-tez dəyişən münafıqlərdir. Mənfəətinə görə, marağına görə nə rəngə istəsən boyanırlar. Bu birinci dəstə Həzrət Əli və ətrafında olan az sayda adam Allahın əmrinə mütüdülər. Hər hər, sül sül, nə nədirsən ona razıdır. Mali kəşlər kimi. Mali kəşlər bilirsiniz nəyidir? Mali kəşlər gəldi, çatdı mafiyanın xeyməsinə çadırına az qalıb lapaz. Neçə ay müharibə gedir. 30 min adam itirib Hz. Ali Sifeyində. Bu 30 min Hz. Ali tərəfdən, 70 min Muaviya tərəfdən adam ölüb ümumi 100 min. Neçə ay əzab, əziyyət, Hz. E, Ali kəşlər gəlir çatır Muaviyənin çadırına, az qalıb ki bir onun çadırına girib onu öldürsün. Neçə ay davanın nəticəsidir. Hazrat Əlidən əmr gəlir ki, Malik dala qayıd, geriyə qayıd. Qayıt, qayıt geri. Malik deyir ki, ağa ediyin ki, işi bitirirəm. Az qalıb, çox az. Muaviyanın işini bitirirəm. Əlidən əmr gəldi ki, sağ görmək istəyirsənsə məni qayıt. Belə ki, Əlidən əmr gəldi dərhal döndü qayıtdı. Vəzifəni bilmək belədir. Qılınz əlində hər beləyir, əmr gəlir dərhal sülhə keçir. Dərhal çönür gedir Hz. Əli -Əl (s.ə.)-nin yanına. Bu birinci dəstdə, ikinci dəstdə heç bir vəz ilə dəyişməyənlər, bir şeydən tutub buraxmayanlar, onlar xavarizdir. Onlar nadandılar. Onlar Əliyə düşmən oldular. Faciəsi də budur ki, vicdandan əzabı çəkmədən mən deyərəm bəlkə Şam qoşunu Hz. Əli ilə vuruşduğuna görə onlardan çox vicdandan əzabı çəkirdi. Bəlkə Muaviə daha çox vicdandan əzabı çəkirdi nəinki bunlar. Bunlar düz bilə bil elədilər. Muaviə özü bilirdi səhvdir. Amma bunlar düz bilirdilər, vicdan əzabı çəkmirdilər və bir dəstdən münafıqlər idi ki, dəyişgən idi. Mənfəət bərəst. Nə necə desən elə oğlum təki xeyrin bunda olsun. Bu da bir dəstə insan Xeyirim nə dədir dinəm mən onun kimi olum. Aş əs kimi adamlar. Əmras kimi adamlar. Əmras kimi adamlar. Əmras bilirsiniz necə dəyişirdi hər dəqiqədə. Necə kefinə uyğundu, mənfəətinə uyğundu dəyişirdi. Həzrətəli gəlir onun üstünə qılıncla bilirsiniz də nəyinədi? Bilirsiz nəyinədi? Paltarlarının hamısını çıxartdı tök deyirəm. Bilirsiz necə fəzilətlə kişi ilə üz-üzədir bilir. Hazreti Hüzn çevirdi, getdi. Ora qədər razı idi. Hər dəqiqədə görürsüz necə ağlını hardan gəldi bu? Hardan ağlına gəldi bu? Necə istəsən dəyişsin, təkim xeyrim bunda olsun. Bilirsiniz nə edirdi? Quranı əlinə götürürdü, ağlıya-ağlıya Quran oxuyurdu. Gözündən yaş axıxa. Gözündən yaş axıxı Quran oxuyur. Munafiq haqqında hədis var. Deyir gözünün yaşının ixtiyarı əlindədir. Görün nə qədər dəyişkəndir. Görün nə qədər dəyişkən. İstəyəndə krantı elə bilər, ağzını açarsan su gələr, gözünün yaşı belədir. İstəyən vaxta ağlayır, istəyən vaxta gülür. Görün nə qədər dəyişkəndir. Mənəfət tələb eləyir, ağla, onu da bazarır. Quran Allahın peygambərinə öz peygambərinə Quran buyurur ki, "Tu acibu ki acsamun. Bir səni təəccübləndirər olar. Sən təəccüblənirsən peyğəmbərə deyir ki, bu belə danışan belə bəzələr var imandan elə danışır. Adam mat mətdəl qalır. Ağlayır, adam mat mətdəl qalır. Buyurur ki, bu nifaqın əlamətlərindəndir. Necə mənfəət tələb eləyir, elə də, də dəyişir. sözümü yekunlaşdırıram. Necə ayırd edəyəsən bu münafıqdır yoxsa mömin? Ya özünə necə ayırd edəyəsən ki, mən doğrudan, də ordan birdən mən də münafıqlar kimi mənəfəəma uyğun dəyişirəm. Onda ciddi özünü gərək təftiş eləyəsən. Ciddi özünüzü təftiş eləyin. Sərt hesab çəkin nəfsündən. Birdən mənim dəyişgənliyim də münafıqların dəyişgənliyinə kimi olar. Özümü aldadaram ki, Allaha görədir. Bu çox incə məsələdir. Ona görə sərtcə ray hesab çəkəsəm. Biri ilə danışsan cisə tez elə sözüydü tələsirəm. Biri ilə danışsan isə necəsən Qurban oğlum, nə edirsən? Gör bu qurban oğlum sənə dedizdirəm bu dəyişkənlərin səbəbi nədir? Səninlə danışanın pulu çoxdur. Ona görə belədirsənsə, hədisdə var ki, salamda fərq olsa varlı ilə kasıb arasında salam verməyində fərq olsa xüsusi əzaba hazır olsun. Bu dəyişkənlik münafıqlara xas dəyişkənlik, çünki arxasında mənfəət dayanır. Dəyişkən olaq, amma diqqətli olaq ki, mənfəətimizə görə yox, Allah istədiyinə görə lazım olan məqamda dəyişək. Allahdan kömək istəyirəm. Harda dünya dağılsa gərək dönməyim, harda balaza şərait dəyişsə gərək dəyişim. Harda dönməz ol, kəlcəbəli rasix. Hədisdir. Mömin dağ kimi olar. Harda dəyişgən ol. Kəs sümbülə, mömin sümbül kimi olar. Dünən dedim yadızdı kəncəsin ikisini də. Bir yerdə deyir mömin dağ kimi olar, bir yerdə deyir mömin sümbül kimi olar. Dağ hara, sümbül hara? Onun yerini müəyyən eləmək lazımdır. O yerdəki gördüm münafıqlər öz mənfaeyinə uyğun dəyişirlər. Sən möhkəm deyin. O yerdə gördüm naadanlar naadanlığına görə möhkəm dayanıblar. Sən dəyişkən ol, dəyiş. Dinin çətinliyi budur. Yoxsa halal da bəllidir, haram da bəllidir. Bunu eləmək, onlar bunu eləmək olmaz. Halal bu, haram bu, bu asan məsələdir. Dinin çətinliyi bundadır. Nə halaldır, nə haramdır. Dinin çətinliyi bundadır ki, bu fəzilətlər sənə bütöv icaba çevrilməsin. Lazım olanda fəzilətdən imtina eləyə biləsən.